İnşallah bu günlər sizlərə full body göstərəcəyik, yəni bədən bütün əzələrini işləyəcəyik. Videomuz inşallah uğurlu olar. Videomuza keçməmişdən bir dənə sponsorumuzu təqdim edirik, full enerjini təşəkkür edirik bizə sponsor olduğu üçün. Və Ramazan ayındayıq, iftardan sonra gəlmişik məşq eləməyə. Başa düşürəm, hamı oruç tutur, məşq eləyə bilmirsiniz, amma iftardan sonra yəni bizim üçün şansdır, məşq eləyə bilərik. İnşallah videomuzu izləyib bəyənin, hər kəsə uğurlar olsun bu məşq videolarında, inşallah ki bir şey öyrənəsiniz. Hərinizdə sizlərə salam deyir. Hər kəsə salamlar, inşallah videomuz uğurlu olar. Geçik, başladık.